Bu gün biz limon ağacı barəsində danışacağıq. Narıncil, daha doğrusu limon ağacı yox, narıncil bitkiləri haqqında danışmıyor. Narıncil nədir? Portakaldır, limondur, mandalindir falandır. Bunlar hamısı narıncil ağacları gedir. Bu gün ona diqqət eləmək lazım. Nəyə diqqət eləmək lazım? Qulluğu nədir? Necədir? Sıfırdan necə əkə bilərik? Onu sizə danışacağıq. Zəhmət olmasa gəl bura, sənin bir şey yoxsa. Birinci ağacımızı seç. Birinci ağacımız toxumuna əkilmiş mandalin ağacıdır. İkinci ağacımız toxumuna əkilmiş limon ağacıdır. O birisi də portakal ağacıdır. Bunlar hamısı yabani ağacıdır. Bunları bu cür qoysaq yaxşı bar verməyəcək. Arxadan çəkməyəcək, arxadan çək. Oranı çək. Bunları bu qaydada qoysaq barı yaxşı olmayacaq. Ona görə nə etmək lazımdır? Bax, gəl biraz bunu çək. Görsən calaq. Barmağı da çək, oradan düşməsin barmağı. Barmağın düşmür. Ayrıca, heç sən sağlam, gəl. Bu da ki, böyük ağaclarımızdır. Görsü limon ağaclarımızdır, çiçək açıb. Bu da mandalin ağaclarımızdır. Tələsmə, yavaş yavaş çək. İndi qıraqdan çək almışsın. Gördüyünüz kimi, bu ağacı kəsdik burada. Kəsdik, buna calaq vurduq. Yəni, indi bunu da göstərə bilərik tərzinə. Çəkirəm. Arxadan çək, əsirmə, telefon əsirmə, bir qayda tut çək. Görürsün, məsələsin, bu ağacdır burada. Bunun calaq vura bilməyə nazikdir. Qanlaşmıyor, bunu onları qoyuruq qırağa. Bunlar da nazikdir, bu da nazikdir. Təəssüflər ki, biz bunu calaq vurmanı çəkmişdik, sadəcə uşaq düz basmayıb çəkə bilməmişdik. Əsas odur ki, yəni bu qayda calaq vurmuşuq, buradan bu limondan kəsib, buna calaq vurmuşuq. Belə. Arxiyyət, indi əkib limonları çəkdik. Bunları çəkdik. Ağac almışıq. Çalışanca əlimi çək. Amma əsas-əsas çək. Tərk etmək ki, qulağımız düşməsin. Söyləyəlim. Birinci nəyə çək? Birinci aldığımız ağaca baxmaq, baxaq. Görə necədir? Gəlin, buyurun, baxaq. Həmişə bitki alanda birinci baxın. Sağlamlığına. Görünüş səsinə sağlamdır. Kökünə baxaq. Kökün görürsən? Kökü çox gözəldir. Bunlar kök budaması eləmirlər. Çünki çox yaxından çəkmə. Biraz ağır. Bunlar kök budaması eləmirlər. Çalış ağacları çox çək. Gəldik bura. İndi torpağa kimək üçün altını deşirik. Biz limon ağacını dipçəkdə saxlayırıq. Apşeron zonasıdır. Əksəkdə bitəcək, amma biz bunu dipçəkdə saxlayıb. Gördünüz ki, bizim buradakı ağaclarımız var. Əkdiyimiz bütün ağaclar satışdadır, dostlar. Nədən əkirik, necə əkirik? Siz hamısını görürsünüz. Oradan torpağa gətmələ. Ayrıq, götürəm əkdiyik. Gördüyünüz gibi biz bitkilerimizi böyle bir toprağa çek. Onu da gördük. Birinci. Avokadolarımızı burada bitik. Görürsünüz. Torpağın içində bitir maşallah. Bunlar da baxıl ağası. Sadəcə, mən elə bildim bitməyəcəyə açmışdım toxumları, amma bitib. Bunu da əkərik sonra. İndi... Ağazı əkəndə həmişə, əgər torpaqda əkəcəksinizsə, burada calaq nöqtələri var. Calaq nöqtələri günəş düşən tərəf olacaq. Təbii ki, biz dipçəkdə əkirik, dipçəyə hansı tərəf istəyən furada bilərik. Biraz aralıdan çəksin, mən əsas buranı çəksin. Bunu görsün, calaqları var. Peyvənd olunmuş, 2 dənə calaqdan çıxmış ağacdır. Allah görsün, iliyib, burada formaya düşəcək. Nə çəkiliksə, hamısı satılıqdır, dostlar. Dipçəyə də qoyanda baxın, belə qoymaq lazım ki, formada olsun. Görsün, nə işinədir. Çünki biraz aşağı yatacaq. Thank you.
Gördüyünüz kimi torpaqlarımız hamısı asobu meşədən gəlmiş qarışıq torpaqlardır. Heç nəyi pis torpaq tərkibli. İndi o pisi paketdə olan torpaqdan düşəcəyi qarışdıracaq ki, yaxşı olsun. Bunları yuxarıda biraz qoyuruq ki, su onsuzda biraz ağızlar yatıracaq aşağıya. Yəni, ağızlar onsuzda yavaş yavaş yatacaq biraz aşağıya. Gübrəli torpaqdır. Çünki bunun üstündə çiçəkləri var, bu bar verəcək. Gübrəli torpaq olmazsa, bu yaxşı bar verməz. Biraz buranı çox yox, üstü. Şimdi bu üstdə kötülər var, onlar kapliyar rol oynayırlar. Su da yerini biraz yatacaq. İndi burada biraz elə bir ki, torpaq biraz yatacaq aşağı. Ondan sonra bir dənə də başqa bir gübrəli torpaqdan istifadə edəcək. Hələ ki, çünki burada yer qalsın. Bunu qoyaq qıraq. Bunu qoyaq bura. Bundan ki, burada. Su verəcəyik axırda. Axırda su verəcəyik. O qədər. İndi su vermirik ki. İndi su vermirik ki, çünki bura pal çıxılsa işləyə bilməyəcək. Görürsünüz, baxın, gübrən insanlar var, alta tökür, lapa alta tökür, mən alta tökmürüm, tərsinə ilə, üstünə tökürəm. O, bu görürsünüz, bu da kapilər kökləri var, onlar yaylarda. Təbii ki, bunlar da biraz da dolacaq, indi su tökən su yatacaq biraz aşağı, dolduracaq ilə. Keçək limon ağacınca, limon ağacınca bunlar. Biz götürük belə, baxırıq dipçəyə. Ay, sağ ol, əladır. Düzümü? İndi keçək oraya, oradakı kamerayı çəksin biz. İnanımız əkəndir. Mən alanda beləsini alıram ki, meyvə üstündə olanı alıram. Nə deyir, meyvə üstündə olan artıq güc düşmüş ağız olur. Çiçəklə alıram ki, gəl burada meyvə dönsün. Təbii ki, bu dipçəyə saxlayan ağızları ki,
meyvəsini alacaqsınız da ona tamamilə olaraq qidalar lazımdır, vitaminlər lazımdır ki. Çünki o meyvə olanda ocaq artıq o torpaqda vitamin alır, meyvə verir. Təzə o torpaqlı, təzə gübrə vermək lazımdır, minerallaşsın. Yoxsa ağız orada 1 ildə, 2 ildən sonra quruyar. Meyvə ağızları belədir, dipçəkdə olan meyvə ağızları. Limon ağızları ona görə bir müddətdən sonra ona görə quruma başlayır. Əslində səbəb odur ki, buradakı torpaqdan lazımın miqdarda vitamin alır, bu limonlaşır, limon olur. Sonra burada vitamin qalır. Onun üçün daimi olaraq meyvə ağızdan dipsələşmişsinizə vitamin verməlisiniz. Bunlar hamısı belə ağızlar idi, balaca formada görürsünüz. Yəni burada kökləri görürsünüz ağdır. Ağaç seçəndə köklərinə bax, sağlam ağız. Üstündə çiçəyi də var görürsünüz. Mən həmişə belə alıram, sizə belə məsləhət görürəm. Meyvədənsə çiçəkli almaq yaxşıdır ki, gəlir burada üstündə 1-3 ay 4 ay bunun üstündə meyvə qalacaq, görünüş olacaq. Amma sən meyvəlini alırsan, gətirsən evə, meyvə üstündə olan alırsan, gətirsən evə, 5 gün, 6 gün sonra meyvəsi gedir, olur şey. Limon ağızlarda hər il meyvə verən ağızdır. İnşallah bunları görəcəksiniz günbəgün, necə meyvə verir. Belə. Ağacımız da siz sağlamlığına son ola bilməzsən. Deyəlim, bax bu qaydalar ki, tərfətmək, çox ağacı incitmək olmaz. Əkəndə də ki, baxın. Qıraqdan bax ki, düz durur. Get qıraqdan həm çəkən bax. Baxın həm ki, qıraqdan. Düz durur ağac. Bəli. Dəqiqdir. Bəli. Gəl bunu. Bak, görürsünüz, burada köklər var. Həmən o köklər ucu qurulmuş şimdi. Bunu biraz belə kəsirsiniz, su. Yenə köklər çıxsın. Ona görə mən həmişə altın yox, bu böyləri belə. Adam var altın, altından tökür gübrəni. Su üstdən aşağı gedir. Düzdürmü? Gübrəli su, vitaminli torpaqda ki, yuxarıdan adam var altına tökür. Göyə alimdir. Təbiət özü özünü qoruyur. Allah təbiəti ilə yaradıb ki, onu məntiqdən yaradıb. Məsələn, yağış yağır, həmişə vitaminli torpağın üstündə olur. Danışa bilərsən, danış, nə olur? Nə deyirsən? Kibirlik onun. Kibirlərin vaxtı deyil ha. Kibirlər barisini çəkərik onda. Bu toxumdan bitmiş bunlar. Toxumdan bitirik. Toxumdan bitirik. Sonra qalaq eləmək şərtdir. Mütləq su vermək lazımdır. Asıs-asıs vermək lazımdır. Amma çox su yatacaq. Torpaq yatsın deyə. Acaba siz nə qaydada? Mütləq sulamaq lazımdır. Bir ağacı məsələn bu, başqa bir ağacı, bunu əkmişik bura.
Elə insanlar var ki, suyu verəndə elə boşaldır. Amma bunu asta, temperaturunda, buz kimi soyuq suda vermək lazımdır. Həm də bir yavruları yəqin ki, çəkilişdə görəcəksiniz. Nəsə su verdiyi. Nəysə, sağ olun. Kanala like atıb abunə olmağı unutmayın.